yerimi yok. Dediler ki açarı verme, kızımla beraber bunlar açar vermedi. Gittik. Nariman şeyde, Karakarayev'de reis bizim mavi bizi kabulledi ama bize kömeli göstermedi, ayağımı gördü. Kabasını kabulladı falan. Gördü ki ayağım ağır, ayağımda kan gidip yine de bana kömeli göstermedi. Geldim defalarla Nizami'de oldu. Aldadılar tabii ki. Polisler İtalyerdiler. İtalyerdiler, kokuzdurdular, hadalıyerdiler polisle. Kanalımıza müraciət edən Aypara Isayeva Nizami İcra Hakimiyyətinin qarşısına gələrək etiraz edir. Buna səbəb olaraq vətəndaş bildirir ki, o 30 ilə yaxındır ki, ticarətlə məşğuldur, lakin onu işlədiyi ərazidən artıq uzaqlaşdırmağa çalışılır. Səbəbini etirazçının dilindən eşitdik. Mən Isayeva Aypara Murad qızı. İlin pandemiya düşənə kimi, mart ayı kimi rahat da işləmişəm. O pandemiya bütün dünyada düşən kimi, bizdə də Azərbaycanda pandemiya oldu. Onlar məni aldadaraq çağırdılar may ayında, evdə qalan vaxtlarda. Prezident qərar verdi, dövlət başçısı ki, biz hər kəs evdə qalsın, mən köməkliyi istəyirəm. Cənab prezident bizi çağırdı, axı işləmirdik o vaxt, may ayıydı. Rəis müavini bizi qəbul eləsə də, amma bizə köməkliyi göstərmədi. Göstərmədi, ondan da sonra əzizim, mən İlham Əliyev'de razıyam. Allah ona can sağlığı versin. Allah Eydar Əliyev'i rahmet versin. Gani gani. Geldi benim yerimi yok. Dediler ki açarı verme, kızımla beraber bunlar açar vermedi. Gittik. Nariman şeyde, Karakarayev'de reis bizim mavi bizi kabulledi ama bize kömeli göstermedi. Ayağımı gördü ki ayağım ağır, ayağımda kan gidip yine de bana kömeli göstermedi. Geldim defalarla Nizami'de oldu. Aldadılar tabii ki. Polisler İtalyerdiler. İtalyerdiler, kokuzdurdular, hadalıyerdiler polisle. Ben de deyirdim polisler varsa, devletin kararlı, iki saatin kararlı niye pozdular? Emlakimi, tekimi var ile o hemen mal idi, sonra mal götürebilmirdi. Hemen mal idi işte derdim, sonra buraya gelende hiç mal götürebilmirdi. Bence onu satıp ödeyirdik. Onlar da sana kurban olurum. Orada ise 20 binde yukarı orada mal oluyor. Bak o kişinin öz dükkanında indi benim malım var orada. Malın yarısını onlar dükkanda saxladılar, zajeli bağlamışlar, çəkilişə düşüb yarısını oğradılar gecə orada, ancaq kamerani bağlamışdılar. Mənim malımı, əmlakımı tökdülər yolun ortasına. Qaytarmadılar deyirsin yarısını. Yarısını asatkalar yaparmışam. İndi yarısı da orada asatka kimi qalıb, qalayın da qaşay parçalarım onların. Mən daha özü yorulmuşam. Mən gəldim dəfələrlə Nizami rayona, icra hakimiyyata gəldim, hürmətinə girdim, hamıdan xahiş elədim, mənə köməkli göstərin. O mali qaytarın, malın sahibinə verin, nə onu elərlər. Bəs necə oldu əzizim, bizim, mənim şəxsən, millət... Başa düşdüm ki, baxmırlar. Yox, heç kimə baxmırlar. İcra başçısı yanında dolmuşuq, yəni... Nəyinizi təqdim edin? Isayeva Aynur. Aha, icra başçısı yanında oldu, nə deyirsiniz? Yəni, gedik ki, bizə kömək olunacaq, amma... Mənim başıma da mənim maddi və mənəvi xəstələndiriblar. 3 ildir önce mən xəstə yatıram. Mən o günü gəlmişdim icra hakimiyyətin Coşkun müəllimi qəbuldə olmuşdum. Coşkun müəllim mənə söz vermişdi, sənə köməkli göstərərəm. Mən gördüm ki, yalandır, bu da yalancıdır. Gəldim, əsəbləşdim, getdim, yenə yatmışdım. Bu gücünə durum gəlmişəm. Çox sağ olsun. Mən həm əlimdə gələni yetimlərə eləmişəm. Köməklik. Əlimdən gələni bunu dövlət yoxlaya da bilər. Xəstələr saxlamışam, yetimlər saxlamışam, öz yetimlər üçün heç bir gün ağlaya bilməmişəm. Çox sağ olsun, əlimdən gələni dövlətin əskərlərini də nəyə xırdaya, nəyə çatıb gücüm göndərmişəm, qurban olaram dövlətimə də, onun o əskərlərinə də. İstəyiniz nədir lazım? İstəyin budur, sizə qurban olaram. İstəyin nədir? Həq ədalatımı barfa edin. Haqqımı, ədalatımı bərpa edin. Mənim o, həmin o işlədiyi iki yeri yeriyə qoymaq qayıdım dövləti köməyinə. O iki metr yer, iki metr yerdi. Siki də deyil, bir yaşdadır. Burada başqa bir yerlər yoxdur mu gedib orada işləyəsin? Başqa yerdə, həmin oğlan mənə dedi, Arzuman, sən nə qədər tezdir buradan çıx, mənim Namiqin Əli hər yerə girir.